Mən çıxıb yolda zəng elədim məktəb direktoruma ki, artıq mən döyüşə gedirəm deyə. O məni yolda bildi ki, artıq döyüş başlayan günü mən buradan çıxdım. Bugün həm də onun günüdür. Ehtiyatda olan hərbiçi, indiki müəllim, Mayor Yusif Hümbətov. Silahlı qüvvələrdə 25 il xidmət edən qəhrəmanımız 2017-ci ildə ehtiyata buraxılır. Elə həmin vaxtdan təhsil müəssisələrində çağırışa qədərki hazırlıq fənnini tədris etməyə başlayır. Lakin içindəki ona rahatlıq azalmır. Və ürəndə bir neçə il qaldı ki, mən bu qədər əziyyət çəkdim. Ömrümün, yəni hərbi xidmətimin böyük hissəsini ön xəttə xidmət elədim, düşmənlə üzbəüz xidmət elədim, amma bu torpaqları ala bilmədim. Yəni mənə qismət olmadı mı, necə oldu? Və bu evdə də deyirdim, yoldaşlarımın arasında həmişə deyirdim ki, bəs müharibə olsa mən yenə də gedəcəm, yenə də bu misiyamı tamamlayacağam. Vətən müharibəsindən əvvəl müəllim işləyən qəhrəmanımız müharibənin ilk günlərində könüllü olaraq cəbhəyə yollanır. Taborun qərargah rəisi kimi xidmətə başlayan Mayor Hümbətov, Suqovşanın azad olunması uğrunda gedən şiddətli döyüşlərdə iştirak edir. Daha sonra o, tabor komandiri vəzifəsində, Füzuli uğrunda gedən döyüşlərə qoşulur və yaralanır. Düşmən bunkerinə yaxınlaşırdıq, demək olar ki, lap yaxın məsafədə idi. Atış altında idi, təbii ki, düşmən də çox müqavimət göstərirdi. Durub irəliləyir, irəliləyən vaxt iki güllə dəydi, mənim əlimdə bronjilet kaska, yəni tam geyinmişdi, təsisatla dedim, qruplarla düşmənin səngərlərinə girdi, bunkerə girdi. Bir az da irəlilədim, irəlilədim, uzandım, atış nöqtələri düşmənim var ki, ora atış açıram, uzanan yerdə. Bir neçə dəqiqədən sonra deyək də, bronjiletin arxasında boş yer var, yanında daha doğrusu, o boşluqdan bir güllə dəydi, elə bir şey istəyirəm, içimi doğradı da. Yusif Hümbətov döyüşlərdə göstərdiyi şücaətə görə, Suqovşanın, Füzulinin azad olunmasına görə və igidliyə görə medalları ilə təltif edilib. Qəhrəmanımız bugün 305 saylı tam orta məktəbdə müəllim kimi fəaliyyətini davam etdirir. Bu dəfə o, şagirdlərin qarşısına qalib müəllim kimi çıxır. Bir il qabaq əsgərə ordu güclüdür, ordu belədir, ordu haqqında danışırdıq, başa salırdıq, izah edirdik hər tərəfli dərslərin geçişində də. Amma o tamam başqa bir ab-ı hava idi. Amma bu qələbə yaşayan ordu, qələbəni qazanan ordu haqqında danışmaq tamam bir başqa insanda başqa bir təəssürat yaradır. Dünənlərin mən o dərs dediyim əsgərlərlə çiyin-çiyinə idim. Mən sizə də inanıram ki, bugün sabahların bir bu vətən üçün, bu dövlət üçün, bu torpaq üçün nəsə bir lazım olsanız əlbəttə ki, o əsgərlər də artıq hazırdırlar. O şagirdlər də artıq buna hazırdırlar, özlərini hazır hiss edirlər. Qeyd edək ki, 44 günlük vətən müharibəsində 760 təhsil işçisi iştirak edib, onlardan 20-si şəhidlik zirvəsini ucalıb.